Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ukrayna istehsalı Neptun raket kompleksi rəsmi olaraq ölkənin dəniz qüvvələrinin xidmətinə verilib. Axaras xəbər verir ki, bunu ölkə prezidenti Vladimir Zelenski Odessaya səfəri zamanı deyib. Yeni sahil raket sistemi Qara və Azov dənizlərində Rusiya təcavüzünə qarşı kifayət qədər effektiv mübarizə aparmağa imkan verir, Zelenski qeyd edib. SOCAR-ın birbaşa nəzarətində olan dəniz platformalarında və sənaye obyektlərində hər hansı qəza baş verməyib, iş normal rejimdə davam edir. Publikas xəbər verir ki, bunu SOCAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov özünün Facebookdakı səhifəsində bildirib. Ələt istiqamətində dənizdə müşahidə olunan partlayışla əlaqədar ilkin ehtimalımız Palçıq vulkanının püskürməsidir, deyə o vurğulayıb. Dünən Füzuli və Zəngilandakı minalanmış ərazilərin xəritələrinin Rusiya vasitəsilə Azərbaycana verilməsi və bundan əvvəl də Ağdam üçün oxşar xəritələrin ABŞ və Gürcüstanın vasitəçiliyi ilə Bakıya ötürülməsi birmənalı şəkildə sübut edir ki, Kreml bölgədəki əvvəlki təşəbbüsünü gündən-günə itirir. Kreml yavaş-yavaş Cənubi Qafqazda siyasi manipulyasiya obyektinə çevrilir ki, ona ondan asılı olmayan prosesə qoşulmağa və iştirak etməyə icazə verilir. Azərbaycanın bu xəritələri Ermənistandan diversantlar müqabilində və ya köhnə sxemdə olduğu kimi Gürcüstan üzərindən ala biləcəyinə dair heç bir şübhə yoxdur. Bu da Kremlin açıq-aşkar alçaldılması və müharibədən sonra Dağlıq Qarabağdakı gücsüzlüyünün daha bir sübutu olardı. Bakı belə bir demarşa getmədi və ehtiyatla Rusiya sülh məramlarının komandanı kimi təslim olunan simasında taksi sürücüsü rolunu oynamasına və mövzudan kənarlaşmamasına, əksinə iştirakına icazə verdi. Axaras xəbər verir ki, bu sözləri rusiyalı politoloq Oleq Kuznetsov sosial şəbəkə hesabında qeyd edib. O iddia edib ki, indi Bakının Kremli Qarabağ məsələlərində ağıllı şəkildə manipulyasiya etdiyi, onun öz qaydaları ilə oynamağa məcbur etdiyi, eyni zamanda Kremlin öz iradəsini yeritdiyi və şərtlərini qoyduğu görüntüsünü yaratdığı tamamilə aydındır. Ancaq bugün təkcə Bakı Kremli deyil, həm də diversantlar müqabilində minalanmış ərazilərin xəritələrini ötürmək üçün alternativ sahib olan İrəvan da idarə edir. İrəvan qəfildən inadlaşıb yalnız Gürcüstanın ərazisindən keçərək xəritəni dəyişməyə hazır olduğunu desəkdə, o zaman mübadilə General Muradovun iştirakı olmadan baş verəcəkdi. Bu isə Muradovu yuxarıya çox da xoş olmayan hesabat verməsi demək idi və bundan sonra Kreml 10 noyabr 2020-ci il tarixli sazişdən çıxmalı olacaqdı. Azərbaycan və Ermənistan ona mərhəmət göstərməyə qərar verdilər və bununla da bir daha göstərdilər ki, bu sənədin icrası davam edir. Kreml Qarabağın Azərbaycana inteqrasiya prosesini ləngitməməli, bu baş ağrısını dayandırmaq üçün prosesi sürətləndirməlidir. Cənubi Qafqazda Moskva getdikcə daha çox fakt qarşısında qalır. Artıq nə etmək və necə etmək lazım olduğu soruşulmur. Kreml artıq Azərbaycanın öz gücünə və müstəqil şəkildə öz zövqünə, iradəsinə görə tarixi yaratmağı ilə barışıb. Sadəcə bir vəziyyəti başa düşə bilmir və ya başa düşmək istəmir. Azərbaycanda son 2 əsrdə imperiya, Sovet Rusiya hökumətinin dəstəyi ilə ermənilərin əlindən əziyyət çəkməyən bir ailə belə yoxdur. Azərbaycanlılar Tanrı tərəfindən qorunan Rusiya xalqını bağışladılar və kin saxlamırlar, amma səlahiyyətləri yox. Buna görə də Kreml istəsə də, istəməsə də azərbaycanlılar ermənilərə bütün bəla və bədbəxtliklərinə görə qarşılığını verəcəklər. Həm də tarixi bir şansa sahib olduqları müddətdə və bunu İrəvanın etdiyi kimi Rusiyadan dilənməyəcəklər. Burada intiqamdan deyil, yalnız kiminsə xoşuna gəlib gəlməməsindən asılı olmayaraq vaxtı artıq gələn ədalətdən danışırıq. Ermənistan heç vaxt Qafqaz İsveçrəsinə çevrilməyəcək. Bunu İrəvanda xəyallarını qurmağı xoşlasalar da, bu istək yavaş-yavaş və davamlı olaraq çürüməyə və Azərbaycan faktoruna görə tamamilə tənəzzül etməyə davam edəcək. Bu proses bir müddət ləngiyə bilər, amma dayandırıla bilməz. Həmişə ölməkdə olan Ermənistanın reanimasiyasının tamamilə qeyri-mümkün olduğunu və Bakının yaxşı əllərinə verməyin və vaxtı gəldiyini başa düşmək üçün Kreml daha nə qədər pul, vaxt, vəsait və səy sərf etməlidir. Ermənistan Respublikaçılar Partiyasının sədri müavini Armen Aşotyan baş nazir Nikol Paşinyanın Qarabağ məsələsi ilə bağlı planlarından bəhs edib. Axaras Hidaza istinadən xəbər verir ki, o Paşinyanın Azərbaycanla çərçivə sazişi imzalamaq niyyətində olduğunu və Qarabağ məsələsinin ikinci plana keçirmək istədiyini iddia edib. Aşotyan deyib ki, Paşinyan Qarabağ məsələsi ətrafında qurtuluş naminə ayrılma prinsipi ilə danışıqları davam etdirmək niyyətindədir və bu niyyətləri Minsk qrupunun həmsədr ölkələri ilə razılaşdırılmayıb.
21 iyun tarixində meydanda kapitulyant general Arthur bəyan edib ki, ən yaxşı həll yolu qurtuluş naminə ayrılmadı. Qarabağ məsələsi ilə əlaqədar bu vətəni olmayan əclafın son uydurmaları nə Minsk qrupunun həmsədri, nə də başqa bir ölkə ilə razılaşdırılmayıb. Bu o deməkdir ki, bu səfeh yenə də beynəlxalq ictimaiyyətin dəstəyini almayaraq Qarabağ məsələsində oyun oynamağa çalışacaq. Onun sözlərinə görə hazırda beynəlxalq ictimaiyyət Qarabağ məsələsini həll etmiş hesab etməyə meyillidir. Qərb yalnız bir şey haqqında düşünür. Rusiya sülh məramlarını bölgədən necə çıxarmaq olar? Rusiya isə bölgədəki mövqeyini möhkəmləndirmək üçün, status məsələsinin vəziyyətini sakitləşdirmək üçün nə qədər təxirə salmaq barədə çalışır. Arşatyan hesab edir ki, bu seçkilər nəticəsində bir sıra məsələlər meydana çıxacaq. Bu, təslimçi sui-qəsdçinin siyasi gündəmində Ermənistandan gözlənilən gözləntilər, digər taliyə yüklü güzəştləri meydana çıxaracaq. Məsələ delimitasiya və demarkasiya məsələləri, həmçinin Qarabağla bağlı danışıqların tamamilə dondurulması da daxil olmaqla Azərbaycanla çərçivə razılaşmasından gedir. 44 günlük vətən müharibəsinin bitməsindən bu günə kimi daha öncə Qarabağda yaşamayan 76 ailə Xankəndiyə köçürülüb. Axaraz xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Ümumilikdə isə Qarabağda ilk dəfə yerləşdirilən ermənilərin sayı 376-dır. Təkcə ötən ay 8 erməni ailəsi Xankəndiyə köçürülüb. Daha 10 ailənin isə köçürülməsinə hazırlıq getdiyi bildirilib. Qeyd edək ki, 10 noyabr 2020-ci ildən etibarən Rus sülh məramları ümumilikdə Qarabağa 52 min erməni yerləşdirdiklərini açıqlamışdılar. Bir müddət öncə isə Azərbaycanın Qarabağ bölgəsinin Rus sülh məramlarının məsuliyyət zonasında hələ də qalmaqda davam edən separatçı terrorçu Aray Karatunyan Qarabağda cəmi 35 minə qədər erməni olduğunu açıqlamışdı. Azərbaycan xüsusi xidmət orqanlarına istinadla ölkə mediası isə Qarabağda ortalama 30 min erməni məskunlaşdırdığını qeyd edib. Palmali gəmçilik şirkətinin sahibi bir müddət əvvəl həbsdən çıxan Azərbaycanlı iş adamı Mübariz Mənsumov Türkiyənin keçmiş Daxili İşlər Naziri Məhməd Ağarın barəsində İstanbul Cumhuriyyət Prokurorluğuna şikayət ərizəsi verib. Publikaz Virtual Az Orqa İstinada xəbər verir ki, Mənsumovun şikayətinin səbəbi Ağarın onun haqqında mətbuata verdiyi açıqlamalardır. Ağar bu yaxınlarda bildirmişdi ki, Mübariz Mənsumov ABŞ-da yaşayan FETÖ lideri Fətullah Gülənin yanına bir dəfə yox, dəfələrlə gedib. Fətullah Gülənin yanına bir dəfə deyil, müntəzəm olaraq gedirdi. Ən azı 10 dəfə getdiyini mən bilirəm. Mənim təyyarəm yoxdur. Fətullah Gülənlə bağlantım da yoxdur. Onun Fətullah Gülənə yaxın olduğunu bilinirdik. Onun dəfələrlə Pensilvaniyaya getdiyi hər kəs bilir. Bir dəfə də mənimlə birlikdə gedib. Mənim gediş-gəlişimdən dövlətin xəbəri vardı, Ağar bildirmişdi. Mübariz Mənsumov isə şikayət ərizəsində göstərib ki, Ağarın bu açıqlamaları onun ədalətli mühakimə haqqının pozulması barəsində hələ başa çatmamış məhkəmə prosesinə təsir göstərmək cəhdidir. Vəkili vasitəsilə təqdim etdiyi ərizədə Mənsumov göstərir ki, bir ilə yaxın həbsdə qaldıqdan sonra onun FETÖ-yə üzv olmadığı məhkəmədə sübut olunub. Barəsində FETÖ-yə yardım etmək ittihamı ilə ev dustaqlığı hökmü çıxarılıb. Lakin bu ittiham üzrə proses hələ yekunlaşmayıb və işə yuxarı məhkəmə baxır. Nəticədə hüquqi baxımdan hökm qətiləşməyib. Belə bir vaxtda keçmiş Daxili İşlər Naziri onu FETÖ üzvü və Fətullah Gülənə yaxın biri kimi təqdim etməklə təqsirsizlik prezumpiyasını pozub, ədalətli mühakimə olunmaq haqqına müdaxilə edib. İyulun 5-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən publikasiya verilən məlumata görə cənub küləyi günün ikinci yarısında mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 22-26 dərəcə isti, gündüz 35-38 dərəcə isti. Bakıda gecə 24-26 dərəcə isti, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 748 mm civə sütunu təşkil edəcək. Sabah Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı qısa müddətli yağış yağacağı gözlənilir.